Salam, mənim adım Banki Çəkdir. Məhəmməd Füzuli adına tam orta məktəb liseyi 3-cü sınıfında oxuyam. Mənim adım isə Cihandır. Mən Əhməd Cavad tam orta məktəbində oxuyuram. Mən Səmətim, Cəxəngür Ustamov, məktəbin şagirdiyəm. Biz İstim Azərbaycan Festivalını hazırlaşırıq. Festivala sayılı günlər qalır. İnanırıq ki, festivalda qalib olacaq. Uşaqlar, hazırsınız? Hazırım. Hazırım. Saatda görüşənə dək.